siz hazırda nə hiss edirsiniz? Fikriniz hardadır? Qızıl balığı tutsaydınız ilk arzunuz nə olardı? Hazırda içinizdə nələr baş verir? İlk baxışda əlaqəsiz kimi görünən belə sualları qeştal psixoloqlar öz müraciətçilərinə verməyi çox sevirlər. Nə məqsədlə görəsən? Bununla psixoloji problemli birini necə müalicə etməyə olar? Ümumiyyətlə tənəffüsü çətin olan, ağızlı dili dolaştıran bu qeştal təlməsi nə deməkdir? Qeştal terapiya psixoterapiyanın istiqamətlərindən biridir. Qeştal terapiyanın əsas ideyaları 1940-cı və 50-ci illərdə Yahudi əsilli Alman psixoterapevti Fridrix Salamon Perls tərəfindən işlənilib. Ona bu işdə Psixoterapevt xanımı Laura Perls və bir də Paul Goodman yardımçı olurlar. Fritz Perls öz karyerasına qatı freydist psixoanalitik kimi başlayır. Perls Sigmund-a bir quru, böyük müəllim kimi baxırdı. Həmişə də onunla görüşmək arzusunda idi. Canul Bey Afrikada işləyən zaman Freud ilə şəxsən görüşmə imkanı yaranır. 1936-cı ildə bu görüşü onun yaxın tanışlarından biri təşkil edir. Fritz öz şəxsi təyyarəsini şəxsən sürərək Freud ilə görüşmək eyni zamanda da beynalaxaq psixoanalitiklərin konqresində çıxış etmək üçün Avropaya yola düşür. Perls böyük həvəslə Freudun görüşünə tələsir. Uzun müddət dəhlizdə Freydi gözlədikdən sonra otağın qapısı açılır. Freud onu Qapının ağzında laqeydicəsinə qarşılayır. Perls isə titrək səslə, heyranlıq dolu gözlərlə Freudə baxaraq deyir: "Mən mühazirəyə elə çıxış etməyə, həm də sizi görmək üçün Cənubi Afrikadan gəlmişəm." Freud isə soyuq qanlılıqla: "Bəs nə zaman geri qayıdırsınız?" deyə soruşur. Perls beynində Freud üçün hazırladığı və qabaqcaдан saatlarca məşq etdiyi bir çox sualların heç birini dilinə gətirmir. Ümumi halaqal tuturlar və 4 dəqiqədən sonra Freud sağollaşıb qapını Perls'in üzünə bağlayır. Və salam Perls Freud'un xoşuna gəlməmişdi. Fritz Perls-ə xəyal edirdi ki, Freud-a psixoanaliz barədə fikirlərini danışacaq, terapiya təcrübəsi haqqında baxışlarını bölüşəcək. Frid də Perls'in dərinin zəkasını görüb məmnun olacaq. Ona böyük hörmət göstərəcək. Freud ilə olan bu ilk və son görüş Perlsə böyü psikoloqa zərbə vurur. Təhlildən konqresdəki çıxışı da uğurla alınmır. Qısacası Perls Afrikaya hər tərəfli sındırılmış halda qayıdır. Burada düşündürücü bir sual yaranır. Bu görüş Perls'in istədiyi kimi baş tutsaydı ki ştortsevatiya adlı bu yeni məktəb görəsən yaranardı mı? Bu sualın cavabını dəqiqliklə kimsə bilmir. Məncə böyük müəllim Freudin şəxsiyyətinə qarşı məyus olmaq onun məktəbinə qarşı da məyus olmağa səbəb oldu. Belə ki sonradan Perls yaratdığı məktəbdə psixoterapevtin şəxsiyyətinin önəmini xüsusən də müraciətçilərin psixoloji problemlərinin həllində psixoterapevtin rolunu xüsusi ilə vurğulayırdı. Bu uğursuz görüşdən sonra Perls Freud psixoanalizi barədə fikirlərini yenidən gözdən keçirməyə başlayır. Bu dəfə isə tam başqa bir formada, yəni çəhrai eyneysiz. 1942-ci ildə Freudun psixoanalizini tənqid edən və qeştat terapiyə adlı yeni bir məktəbin əsasını qoyan ego acılıq və aqressiya adlı ilk kitabı işığızdır. Gestalt Alman sözü olub forma, obraz mənasını verir. Gestalt terapiyada isə bu söz hər hansı bir forma deyil, yalnız tam olan forma, tam təsvir mənasında işlədilir. Qeyd edin ki, Gestalt termini Perlsin kəşfi deyil. Onu psixologiyaya ilk dəfə 1800 90-cı ildə Avstriya filosofu və psixoloqu Kristian von Ehrenfels daxil edib. O deyirdi: "İnsan ətrafı bütövlük, yəni gestalt şəklində dərk edir. Həmişə tam, yəni gestalt sadəcə onu təşkil edən hissələrin cəmi deyil. Tam özünə məxsus, müstəqil bir həqiqətə malikdir." Aaron Feinsın Gestalt haqqında fikirləri, ondan sonra Max Wertheimer, Kurt Koffka və Wolfgang Köhler kimi böyük psixoloqlar tərəfindən mənimsəldir. Sonra da Perls ilk növbədə insan düşüncəsini, dərkini izah etmə niyyəti ilə yaradılmış bu Gestalt psixologiyadan fikirlərini götürür və onu daha da genişləndirir və bu fikirləri psixoloji terapiyə gətirir. Psixoloji müalicədə bu fikirləri artıq başlayır tətbiq etməyə. Learning is mostly misunderstood. My definition of learning is to discover that something is possible. It's not just the taking in of some information. And all I want to do is here to show you that it is possible to discover means of ways whereby you can grow. to develop your potential and our difficulties in life. Əslində geştalt terapiya özündə 1940-cı illərdə dəbdə olan geştalt psixologiyası, psixodrama, eksistensial psixologiyanın əsas ideyalarını cəmləyirdi. Həmçinin e, buddizm fəlsəfəsinin bəzi elementlərini də biz geştalt terapiyada görə bilərik. Geştalt terapiyanın tam, yəni geştalt olaraq tanınması üçün onun prinsiplərini və tətbiq etdiyi metodlarla tanış olmaq lazımdır. Mən olduqca e, onlara e, növbəti videolarda toxunmağa çalışacağam. Burada isə biri haqqında istəyirəm e, sizinlə danışım. Hansada da dincəlirsiz? Siz indi burdasınız, fikriniz mənimlədir, yoxsa uzaqlarda, olmadığınız subtropik adada? Yaşamadığınız həyatı xəyalən yaşamaqdan yalançı həzz almaqdasınız. İndi və burda qanunu ilə yaşamaq insana hərdən çox çətin olur. Adətən bu insan diqqətini bu gündən və hazırda olduğu e, məkandan geriyə, yəni keçmişinə ya da irəli gələcəyinə doğru yönəldir. Bununla da real həyatından uzaqlaşır. Məcazi xəyali aləmə daxil olur. Fikrində ya keçmişdə Yarımçıq qalmış işlərlə məşğul olur. Ya da ki keçmiş problemlərlə özünü yorur, ya da ki gələcəyin möcəmməsi ilə özünü qorxudur. İnsan real problemlərdən qaçmaqla onları öz üstünə qalaqlayır. Nəticədə real aləmə qayıtmaq onun getdikcə daha çox ürküdür, xəyallarında batdıqca bu insan daha da batır. Gestalt nəzəriyyəsinə görə isə insanın mövcud zaman və məkandan uzaqlaşması bir çox qorxu, sıxıntı və komplekslərə yol açır. Gestalt terapevtin ona görə əsas fəlsəfələrindən biri müraciətçinin diqqətini hazırda keçirdiyi hisslərə, indi olduğu məkana, bu gün qarşılaşdığı problemlərə çəkməkdir. Onu real aləmə gətirmək, məsuliyyətdən qaçmamaq, reallığın qorxusundan uzaqlaşdırmaqdır. Bu günəilə rabidəssiz itmiş insan ətrafındakılara olan həqiqi hisslərini anlamır. Nə istədiyini də bilmir. Ona görə də istəklərinə necə çatacağını görmür. Özünə hədəf qoymağı da bacarmır. Özünün həqiqi ehtiyaclarını dərk etmir və ödəyə də bilmir. Bunu dərk etmək üçün insan həyatını bir bütövlük şəklində, yəni gestalt kimi qavramalıdır. Onun həyatı yalnız keçmişdən ibarət deyildi ki özünü orada həbs edir. Eyni zamanda yalnız gələcəyindən də ibarət deyil. Bu insan isə gələcək arzularda yaşayır. Həyatın keçdət dərki isə bu günə gəlməyi, hazırda olduğun yeri görməyi, hazırki hisslərini anlamaqla baş verir. Çünki keçmiş və gələcək sənin real həyatının mövcud hissələri deyillər. Ancaq bu deyənlər də keçmiş səhflərdən İbrət götürməmək, gələcək üçün hədəf və plan təyin etməmək mənasında da deyil. Keçmiş gəlib-getmiş, sabahsa istəməsəzdə gələcəyidir. Ona görə də xoşbəxt olmaq üçün bu günə gəlin, bu gündə qalın.